Ermənilərin Qərbi Azərbaycanda soydaşlarımıza qarşı fərdi və kollektiv cinayətləri 200 il əvvəldən başlasa da, son 100 il ərzindəki cinayətləri bütün hüdudları aşıb və bu cinayətlərlə bağlı saysız hesabsız faktlar, sənədlər, sübutlar mövcuddur. İstər 1905-6, istərsə də 1918-20-ci illər soyqırımları ilə bağlı çoxlu sübutlar var ki, onların hüququ müstəvidə araşdırılmasına çox böyük ehtiyac var. Xüsusilə 1918-ci il iyulun 15-də Azərbaycan Xalq Cümhuriyyəti Hökuməti tərəfindən yaradılmış və 1919-cu il noyabrın 1-nə qədər fəaliyyət göstərmiş Fövqəladə Təhqiqat Komissiyasının 36 cilddən 3500 vərəqdən ibarət istintak materialları masa üzərinə yatırılmalıdır. Bu ciltlərdə ermənilər tərəfindən Bakıda və Azərbaycanın digər bölgələrində, o cümlədən Qərbi Azərbaycanın və Zəngəzur və digər ərazilərində müsəlman əhaliyə qarşı törədilmiş zorakılıq hallarını əks etdirən çoxlu istintak materialları toplanmışdır. 1948-1953-cü illər deportasiyasına isə hələ də hüquqi qiymət verilməyib.